Dəyərli izləyicilər, Xırdalanda, Sumqayıt yolunun kənarında, texnikuma yaxın bir ərazidə 7 mərtəbə binanın 3-cü mərtəbəsində kubçalı mənzil sizlərə təqdim edirəm. Mənzilin giriş hissəsini göstərim. Girişdən bura giriş hissəsidir tam olaraq. O sağ hissə mətbəx mebeli quraşdırılmış vəziyyətdə olan otağıdır. Solda sanitar qovşaq hissəsi tam olaraq görürsünüz, aksesuarlı vəziyyətdədir. İki otaqdan ibarətdir. Kubçalı mənzil 60 kvadrat 108 min manata təklif olunur. Hər iki otaqdan eyvana çıxışı mövcuddur. Göstərim. İstilik sistemi kombidir. Burada zal hissəsidir. Dəyərli izləyicilər, buyurun, şərhlərinizi gözləyirəm. Fikirləriniz bizim üçün çox önəmlidir. Əlaqə saxlayın. Təşəkkür edirəm. Sağ olun.